Salam, hər vaxtınız xeyirli olsun. Səfiyyənin mətbəxinə xoş gəlmisiniz. Bugün sizlərlə evdə qatığı nə cür mayaladığımı bölüşmək istəyirəm. Əgər maraqlıdırsa, keçək hazırlamağa. Qeyd edim ki, mən qatığı axşam mayalayıb soyuducuya qoyduqdan sonra bu səhərki nəticədir. Daha bərk olmağını istəyənlər qatığı 2 sutka soyuducuda saxlayın. Mən həyət südündən istifadə etdim. Öncədən südü süzmüşəm və artıq çəkilişdə bu cür qaba əlavə edirəm, mayalayacağımız qaba və qazın üzərinə qoyub südümüzü qaynadıram. Mən də saxsı qazan olduğuna görə, yəni saxsı qazandan istifadə etdiyimə görə soyuq dəmirin üzərinə qoyuram ki, qazanda çartlama olmasın və südümüzü ara sıra bu cür qarışdıraraq, mütləq bu cür qarışdırırıq ki, südümüz havalansın və tərkibində olan su da yaxşı buxarlansın ki, qatığımız bərk alınsın. Mən həyat südündən istifadə etdim, ancaq arzu edənlər mağazadan alınma südləndə hazırlaya bilərsiniz. O zaman südü 80 dərəcəyə qədər isitməyiniz kifayət edir. Məndə 5 litr süd olduğuna görə, yəni 2 litr yarım bu qazanda, 2 litr yarım isə arxada gördüyünüz qazanda qoymuşam qaynamağa. Və indi gedişatda özünüz də görəcəksiniz ki, dəmir qazanda olan südümüz, baxın gördüyünüz kimi artıq qaynayır və mən indi xodunu biraz azaldaraqdan 10 dəqiqə qədər qaynadıram. Ancaq bu biri südümüz isə hələ qaynamağına, yəni var. Belə deyim, saxsı qazanda biraz proses daha gec baş verəcək. Deməli, mən bu cür ara sıra 10 dəqiqə qaynatdım. Mütləq bu cür qarışdırarkən həm süddə daşma halı olmur, yəni südümüz qaynamaq həddinə gələndə artıq tərkibindən o havalandırdığımıza görə daşma halı olmur və tərkibində su da yaxşı buxarlanır. Qeyd edim ki, mən qazın altını bu cür gür açmışam, yəni az xodda deyil və artıq südümüz gördüyün kimi qaynadı və mən dayanmadan qarışdıraraq 10 dəqiqə ərzində qaynatdım və soyuduqdan sonra biraz artıq yəni ilk qaynarlıq getdikdən sonra mən termometrlə, burada artıq termometrimiz səs eləyir, indi özünüz də görəcəksiniz. Termometrdə yüksək temperatur olduğuna görə, qazanın istiliyi daha çox olduğuna görə termometr səs edir. Baxın, burada artıq görürsünüz, məndə 52 dərəcədir, ancaq qatığı mayalamaq üçün bu dərəcə çox olduğuna görə indi mən dərəcəni düzəldirəm. Deməli, yay aylarında biraz daha aşağı dərəcədə, yəni hardasa 40-44 dərəcədə, ancaq hava biraz soyuq olduğu zaman biraz daha 50 dərəcəyə qədər mayalayırıq. Mən indi biraz hava küləkli, soyuq olduğuna görə 49 dərəcədə mayalayıram və gözləyirəm ki, qazanda olan istilik 49 dərəcəyə qədər insin. Və artıq mən mayamızı hazırlamaq istəyirəm. Bunun üçün qatıq, deməli hər litr üçün 1 xörək qaşığı olmaq şərti ilə qatıqdan istifadə edirəm. Və üzərinə qazandakı süddən əlavə edirəm ki, temperatur həm də temperaturu bir balaca eyniləşsin və qatığın düyünləri açılsın. Və yaxşı çırpıldıqdan sonra gözləyirəm, gördüyünüz kimi artıq 49 dərəcə olduğuna görə termometr zəng çalır və mən artıq bunu bir kənara qoyub mayamızı qazanımıza əlavə edirəm. Bir kənardan əlavə edirəm və daha sonra biraz daha yaxşı qarışsın deyə yüngülvari qarışdıracağam. Əgər sizin evinizdə termometr yoxdursa, siz normal qaydada hazırlayacaqsınızsa, o zaman dədə-baba qaydası ilə çeçələ barmağınızı südə salıb 8-ə qədər sayacaqsınız. Yəni, əgər əlinizi yandırmırsa, o zaman südünüzü mayalayacaqsınız. Və qapağını biraz açıq qoyub üzərinə çox da qalın olmayan adyal örtürəm, çünki havalar artıq nisbətən istidir. Ancaq yayda mayalayanlar üzərinə nazik örtürsünüz və mayalanma müddətini də
Yəni biraz daha az saxlayırıq. Mən indi hardasa 3 saat mayalandırdıqdan sonra gördüyünüz bu halı alıb, ancaq əgər yay ayları olarsa 2 saat da yəni kifayət edər, ancaq qış aylarında biraz daha çox, yəni 4 saata qədər mayalandıra bilərik. Və mən soyuducuya göndərirəm və artıq qeyd etdiyim kimi növbəti gün səhər qatığımızın halıdır. Yəni həqiqətən çox ləzzətli qatığımız alındı. Siz də eyni qaydada hazırlayın. Əminəm ki, siz də çox bəyənəcəksiniz. Bir daha qeyd edirəm, daha da bərk olmağını istəyənlər 2 gün soyuducuda saxlayın. Mən artıq axşamdan səhərə doğru istifadə edirəm və mən doğğa bişirəcəyimə görə, yəni əslində yemək üçün hazırlasaydım biraz daha bərk edərdim, ancaq doğğa bişirəcəyimə görə, yəni məni bu qatılıq qane edir. Və mən sizə dəmir qazanda olan qatığımızı da göstərmək istəyirəm. Yəni bu da eyni qədər, yəni möhkəm bərk qatığımız alınıb. Məndən bu qədər. Siz isə mənə dəstək olmağı unutmayın, dəyərli izləyicilərim. Hər birinizə öncədən təşəkkür edirəm. Sağ olun, Allaha əmanət olun. Gələn videolarımda görüşənədək.